ilk səfərimiz heç vaxt, bu səfəri mən unuda bilmərəm. Ona görə ki, o aldığım təəssürat, o cıdır düzü, təbiətin adi bir ağac, adi bir kol, o qədər belə doğma, o qədər gözəl təsir bağışlayırdı ki, həyəcanımızı gizlədə bilmirdik. Yəni, doğrudan biz buradayıq. Biz əskərlərimizin, ordumuzun qanı bahasına alınan, şəhidlərin qanı bahasına alınan torpaqlara qədəm basırıq. Bütün bu dağıntılar arasında birdən Cıdır düzündə yenə də Qarabağ şikəstəsi səslənir. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Və təsəvvür eləmirsiniz, üstündən bir il keçəndən sonra yenə biz getdik Xarı Bülbül festivalına. Gördüyüm dəyişikliyə heyran oldum. Yəni bir il ərzində bu qədər möhtəşəm bir iş görülsün, bu qədər gözəl binalar tikilsin, inşa edilsin. Biz birinci dəfə gedəndə ora, yəni bircə dükan var idi, o da əskərlərin çörək dükanı idi. Orada işləyənlərin, çalışanların. Amma ikinci dəfə gedəndə biz marketlər gördük. Biz təzə tikilmiş otellər gördük, parklar, ağaclar, güllər, xiyabanlar. Yenə əvvəlki Şuşamızın, hətta ondan da artıq gözəlləşmiş Şuşamızı gördük. Və bu proses, bu tikinti, quruculuq işləri bütün Qarabağda, bütün güşələrdə necə dəyişir, necə gözəlləşir. Nəhayət o gün gəlib çatdı. Azərbaycan xalqı öz doğma yerlərinə, gözəl güşələrinə qayıdır. Bu münasibətlə hər bir sakini həsrətlə 30 ilə yaxın müddətdə o yerə köçməyə arzulayan hər bir sakini təbrik edirəm. Siz adətən deyirlər ki, yeni eviniz mübarək. Amma mən deyirəm, o sizin evlərinizdir. O bizim torpaqlarımızdır. Torpağımız mübarək, eviniz mübarək.